Əyyub kitabı sadəcə xristiyanların müqəddəs kitabının cüzlərindən deyil, yəhudilərin Tövratından da bir bölümdür. Bu da o deməkdir ki, ruh köçürülməsi yəhudi inancında da qəbul edilmiş fikirlərdəndir. Bu dəlilə baxmayaraq, əsas axın yəhudilik reinkarnasiya fikrini rədd edir. Halbuki bu, yəhudi təsəvvüfünün önəmli fikirlərindən biridir. Kabala təliminə görə, ruh bu dünyaya çoxlu inkarnasiyalarla gəlir, nəhayət kamilliyə çatır. Ruh bədəni tərk edir və bədən düşüb ölür, amma ruh əsla ölmür. Ruh bədəni tərk edir və yüksəlir. Nəhayət cənnətin qapısına yaxınlaşır və hakimin hüzurunda dayanır. Və orada cənnətdən əzəmətli bir səs eşidilir. O əzəmətli səs ruhdan, dünyamın ləzzətini çıxardın mı deyə soruşur. O, dəlisən, oradakı aclıq və müharibələrə bax, orada nələr olur. Ruh bu cavabı verdiyi zaman təkrar-təkrar dünyaya qayıtmaq məcburiyyətində qalır. Və sonda öyrənir ki, Allah bu dünyanı onun xoşbəxtliyi üçün ona təqdim edib. Yəhudi təsəvvüfü pik nöqtədə izah edir ki, Allah ilk insanı, Adəmi cənnət ədin cənnətinə yerləşdirib. Eyni gündə dünyanı yaratdığı kimi, bu gündə də burada, bu dünyada onu ədin cənnətinə yerləşdirdi. Ruh köçürülməsinin kabalistik termin qarşılığı gilquldur və ivritcə çarx mənasına gələn qalqal sözü ilə əlaqəlidir. Bir çox kabalistlər ruhların köçünə və hər birimizin bundan əvvəl bir çox həyatlar yaşamış qədim ruhlara sahib olduğumuza inanır. Ana xətt yəhudiliyin reinkarnasiyanı inkar etməsinə baxmayaraq, din çərçivəli şəkildə diriliş haqqında öyrədir. Məsih, sülh və rifah dolu mükəmməl bir dünyanın əsasını qoymağa gələndə, ölmüş salih kəslər həyata qaytarılacaq. Onlara qüsursuz bir dünyada yaşamaq fürsəti veriləcək. Bu hadisə əsasən ölülərin dirilməsi olaraq təfsir edilir. Bəs bu, bədənlərin deyil, ruhların dirilməsindən bəhs edə bilməzmi?